Yevlax rayonunun Salahlı kəndinin sakinleri velosipeddən çox istifadə edirlər. Onlar velosipeddən həm minik vasitəsi kimi, həm də idman etməkdən ötürü yararlanırlar. Məsələn, kənddə baytar işləyən Cavanşir Xəlilov işə bu minik vasitəsilə gedib gəlir. Yol hərəkəti qaydalarına da özünə məxsus şəkildə əməl edir. Gedib malqarıya iğnə vururam uzaq məsələ yataqlara. Dönəndə əlimi qaldırıram belə sağ tərəfə dönəndə sağ əlimi qaldırıram, sol tərəfə dönəndə sol əlimi qaldırıram. Bilirlər ki mən dönürəm. Hazırda bu yaşayış məntəqəsində Cavanşir Xəlilov kimi yüzlərlə insan var. Salahlı Yevlax rayonu üzrə velosipeddən ən çox istifadə olunan kənddir. Hal-hazırda 350-400-ə yaxın böyüklü, kiçikli, kiçik uşaqları da nəzər alsaq velosiped vardır. Yevlax rayon kəndləri içində velosipeddən istifadə edən kənd kimi birinci yerdə durur. Kənddə velosipeddən ilk istifadə edən isə Əhliyar Nəsibov olub. Mən onu sürməyə tanırdım. İndi hal-hazırda baxıram ki, məndən yaşlılar da sürür, hamı sürür. Mühərrikli və mühərriksiz olmasından asılı olmayaraq velosiped sürmək üçün heç bir sənəd tələb olunmur. Ancaq velosiped idarə edən şəxs yol hərəkət qaydasını pozarsa, ayıq vəziyyətdə 40 manat, sərxoş vəziyyətdə isə 70 manat cərimə olunacaq. Odur ki, hər zaman köməyinizə çatan minik vasitəsindən elə idarə istifadə edin ki, sonda peşmançılıq yaranmasın. Mirvari Nurlu, Cahid Baxşəliyev, Yevlax.